Gürcüstanın hakim Gürcü Arzusu Partiyasının təqdim etdiyi xarici təsirin şəffaflığı haqqında qanun layihəsi əleyhinə keçirilən etiraz aksiyaları bugün də bərpa edilib. Hazırda minlərlə etirazçı parlament binasının qarşısına toplanaraq Musaveli prospektinə avtomobillərin hərəkəti üçün məhdudlaşdırıblar. Buna paralel olaraq əraciyə çox sayda xüsusi təyinatlı polis dəstələri və su şırnağı yerləşdirildi. Aksiyada əvvəlki günlə müqayisədə daha çox etirazçı iştirak edirdi. Bununla əlaqədar parlamentin girişlərinin yerləşdiyi küçələrə xüsusi təyinatlı polis dəstələri daha tez cəlb olundu. Aksiya iştirakçıları saat 8 radələrində parlamentin mübahisəli qanun layihəsini ikinci oxunuşda qəbul etməsinə etiraz şüarları səsləndirərək reaksiya verdilər. Polis deputatların parlament binasını təhlükəsiz tərk etməsini təmin etdikdən sonra ərazidən çıxdı. Qısa müddətdə etirazçılar qanunverici orqanı mühasirəyə aldılar. Bundan sonra bir qrup etirazçı binanın 9 aprel küçəsində yerləşən qapısını sındırmağa çalışdı. Etirazçılar polisin tələbinə baxmayaraq ərazini tərk etmədilər. Nəticədə su şırnağından və göz yaşardıcı qazdan istifadə edildi. Polis aqressivləşən kütləyə qarşı daha sonra qaz bombaları ilə müdaxilə etməyə başladı. Bir qədər sonra parlament binasının qarşısındakı nümayişçilərə qarşı da göz yaşardıcı qaz tətbiq edildi. Gözlənilməz vəziyyət ərazidə izdihama səbəb oldu. Xüsusi təyinatlı polis dəstələri az əvvəl parlament binasının qarşısında toplanan etirazçılara qarşı göz yaşardıcı qazdan çox sayda qaz bombalarından istifadə etdi. Nəticədə 10 minlərlə etirazçı hazırda Musaveli prospektini tərk edərək ətraf küçələrə dağılırlar. Ərazidə olduqca xaotik bir vəziyyət fəaliyyət etirazçıların çox olması səbəbiylə çox ciddi, riskli sıxlıq yaşandı. Zəhərlənənlərin olduğunu biz müşahidə elədik. İndi etirazçıların bir qismi ətraf küçələrə dağılırlar və nəqliyyat vasitələrinin hərəkətində ciddi sıxıntıların yarandığını müşahidə edirik. Etirazçılar bir qədər sonra parlament binasının qarşısına qayıdaraq aksiyanı davam etdirdilər. Onlardan bir qrupu taxta barikadaları sökərək yandırdılar. Bəzi nümayişçilər polisin rezin güllələrdən istifadə etməsi nəticəsində yaralandıqlarını bildirdilər. Lakin Daxili İşlər Nazirliyi bu məlumatları təkzib etdi. Digər qruplarsa ərazini tərk edərək mərkəzi küçə və prospektləri bağlayaraq şəhərin nəqliyyat sisteminə ciddi problem yaratdılar. Polisin parlament binasının qarşısında keçirilən etiraz aksiyasına müdaxilə etməsindən sonra çox sayda etirazçı qruplar şəklində ətraf küçə və prospektlərə dağılışaraq paytaxtın nəqliyyat sistemini iflic hala salmağa çalışır. Hazırda biz Tbilisinin İştək prospektlərindən olan Qamsaxurdiya prospektindəyik. Bu yolda da biz nəqliyyat vasitələrinin hərəkətinin məhdudlaşdırıldığını görür. Çox sayda avtobus, çox sayda minik maşın hazırda yolda qalıb və aksiyacılar yalnız təcili yardım maşınlarının yoldan istifadəsinə şərait yaradırlar. Parlament binası qarşısında gərginlik səhər saatlarına dək davam etdi. Polisin müdaxiləsi nəticəsində yaralanmış 8 nəfərin xəstəxanaya yerləşdirildiyi, 2 nəfərin isə həbs olunduğu bildirilir. Səid Babazadə, Tbilisidən xüsusi olaraq İTV Xəbər üçün.